Bismillahirrahmanirrahim. Alhamdulillahirabbil alamin. Rabbimizə şükürlər olsun. Uca Allah'ın salamı, salavatı peyğəmbərimiz sallallahu aleyhi ve sellem onun ehlibeyt əshablarının üzərinə olsun. Uca Allah atala bizi, ailəmizi, övradlarımızı qorusun, bu gözəl vətənimizi qorusun. Uca Allah atə əskərlərimizi qorusun. Baxın, endemə tay asmin kulli şey. Hər bir şeydən əlinin üzəndə, sıxlanda, tetaallaq billahi vahda. Ancaq sid güreylin, Rəbbinə bağlan. Və tədu bi yaqin. Yəqinliklə ondan istə. Fənnəl fərc və taysir yətikə min haythə la tahtəsəb. Əlbəni etsən sənə fərc qapısı rahatlıq ummadığın yerdən gələcək. Subhanallah. Yəni yəqinliklə Rəbbindən istə. Ancaq qəlbinə Allah'a bağla. Lə iləhə illallah. İnsanlara deyil. Mən daqət aləyhi. Yəni hər bir çətinlik olsa da belə, sıxıntı olsa da belə Lə məlca mənəlla illə illə ancaq qurtuluş nədir Allahə güvənməydə Allahə bağlımaqdır Lə iləh illallah Ona görə mömin hər zaman qəlbini ocalar ocası Allahə bağlamalıdır Hər bir sıxıntı anında çətin anda duala ilə qorxma üzülmə ümidsizlikə qapılma Rəbbil hər şey qadirdir bağışlanma dilə istighfar dilə və digər ibadətləri yerinə yetir zikr ilə Lə iləh illallah Uca Allah tələ bizləri İsti fəydamlıqullar nə iləsin, uca Allah təra dualarımız qəbul eləsin, sıxıntılarımız aradan qaldırsın, hər zaman bizləri xeyirlərlə mükafatlandırsın. Amin.